Salam, hər vaxtınız xeyir dəyərli müəllimlər, dəyərli kanal izləyiciləri. Bugünkü video zahımız miq imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün təqdim etdiyimiz 10 suallıq izahdan ibarət olacaq. İzahı keçməzdən öncə kanala abunə olmağı unutmayaq. Başlayaq birinci sualun izahından. Ekrana yaxınlaşdıraq, sizin üçün rahat olsun görmək. 1. Altından xəçəkilmiş sözlə bağla yanlış fikri istəyir. İndiki sözü ilə, indiki texnologiya ilə bir çox işləri daha rahat etmək olar. İndiki sözün necə-nəcür necə, hansı sualına cavab verir? Bu variant elə səhv variantdır. Düşündürücü biraz maraqlı sualdır. Sifət mövsumda belə bir qayda var ki, "ki" və daçı şəkilçisi ilə yaranan sifətlər Yalnız və yalnız hansı sualına cavab verir? Hətta testlərdə də var ki, yalnız hansı sualına cavab verən sözün işləndiyi bəndi müəyyən eləyin. Biz həmin testlərdə əsasən ç və daçı şəkilçili sözlərə baxırıq. İndiki sözü də indi sözündən indiki, ç ilə yaranmış sifətdir. Demə bu sifət yalnız hansı sualına cavab verir? Necə və nə cür suallarına cavab verməsi yanlışdır. Ona görə doğru cavabımız olacaq A variantı. Əşyaya aiddir. Bəli, indiki texnologiya isminə aiddir. Texnologiya isim olduğu üçün əşyadır. Doğru fikirdir bu. Adi dərəcəlidir. Bəli, hər hansı bir sifətin dərəcəsinə aidd deyil. Deməli, dərəcə əlaməti yoxsa adi dərəcə olan sifət sayılır. İndiki sifətdir bu arada. Zərfdən düzəlmishdir. Bəli, indi zaman zərfindən düzəlib. Doğrudur. Təyin vəzifəsindədir. İndiki texnologiya. Hansı texnologiya? İndiki. Cümlə üzvünə görə təyindir. Bu da doğru fikirdir. Yanlış fikrimiz oldu A bəndi. Davam edəli ikinci sualdan. 2. Nümunədə altından xəç çəkilmiş sözlə bağlı doğru fikri istəyir bizdən. Razılaşsa sözünün qeyd eliyib. İsə hissəciyə işlənmişdir. Yanlış fikirdir bu. Çünki razılaşsa sözünəki sa felin şərt şəklidir. Nəyə görə şərtli şəklidir? Razıdan razılaşma qəranıb. Sa sə əgər sözün kökünə və ya başlanğıc formasına qoşulubsa, o zaman şərt şəklidir. Yox əgər qrammatik şəkilçidən sonra işlənib. Məsələn deyirəm ki, oxuyursa. Oxumaqdan oxuyur indiki zaman, qrammatikdən sonra gələnsə, isə hissəciyiydi. Oxuyur isə. Burada isə sözün başlanğıc formasına qoşulub, razılaşma hissəsinə qoşulub. Demək, burada isə hissəciyi yox, şərt şəkildir. Yəni bir səfdir. Təsvirfələnmə feildir, doğrudur. Təsvirflənmə feilləri hansılardır? Məsələr, fəlsəfət feil, feilə bağlama. Hər hansılan bir şəkilçisi olmadığı üçün təsvirflənmə feili olması doğrudur. Feildən düzələn feildir. Biz sözün hansı itkisəsindən düzəldiyini bilmək üçün o sözün tərkibindən sonuncu leksik şəkilçini atmalıyıq. Razı kökdür, laş leksik. Sa da şərt şərtli, qrammatikdir. Sonuncu leksik nədir? Laş. Dilimizdə razılanmaq ifadəsi olmadığı üçün laşını parçalamadıq. Laşı çıxartdım, yerdə qaldı nə? Razı. Razıya sual ver, necə sifətdir. Deməli həm sözün kökü, həm də yarandığı itkisəsi eyni razı sözüdür. Yəni sifətdir. Ona görə bu Feyldən düzələn feyldir fikri yanlıştır. Bizdən nə istəyir? Doğru fikirlər istəyir. Bu yanlıştır. Hə, ona görə isə hissəciyi işləmişdir, bu da yanlış fikirdir. Biz doğru fikirləri götürürüksə, ikini götürəcəyik. Sözün kökü sifətdir. Bəli, elə dedik ki, razı kök də sifətdir, yarandığı ritk səsdə bu doğru fikirdir. 4-ü götürürük. Şərt şəklindədir. Bəli, dedik ki, sağ şərt şəklində bu da doğru fikirdir. Düzgün fikirlərimiz oldu 2 4 5, E variantı. Davam eləyirik üçüncü sualdan. 3. Cümlələrin birində işlənmiş feili bağlama hərəkətin şərt baxımından izah edir. Əgər hərəkətin şərt baxımından izah edən feili bağlama deyilsə, biz orada madan şəkilçisini axtaracağıq. Həmin kitabları yenidən gördükdə uşaqlar sevinmişdilər. Bu deyil. Verilmiş mətni yaxşı oxunmadan sualları cavablandır. Yəni mətni yaxşı oxunmasan, sualları cavablandırma. Oxumasan, saya çevirə bilərəm bunu. Demək ki, şərt şəklində gətirmək olur. Bu formada düşünürük, demək doğru cavab B-dir. Kənddə çatır çatmaz qohum əqrəbalarına baş çəkdi bu zaman bildirir. Sahədəkilər oxuya-oxuya yığım işi ilə məşğul oldular. Necə-nəcə oxuya-oxuya bu da deyil. Ustalar işin ağır olduğunu görüb iş sahibinə etiraz etdilər. Bu da deyil. Doğru cavabımız oldu B variantı. Davam eləyirik növbəti sualdan. 4. Məçul növdə təsirlənlən feil işlənmiş cümlələri istəyir bizdən. Məçul növ ıl, ın və n şəkilçisi ilə düzəlir. Bunlar 4 variantlı şəkilçilərdir. Təsirlərlən feldə, yəni məsələr olmasın, fel isfət olmasın, feli bağlama olmasın deyir. Heçgəs onun haradan gəldiyini bilmirdi. Bura təsirlərlən fel bilmirdi sözüdür. Bilmirdi sözünün tərkibində ıl, ın və ya n yoxdur. Deməli, bunu götürməyəcəm. Kənara qoyduğumuz kərpiclərin hamısı yuxarıya qaldırılıb. Nə edib? Qaldırılıb. Qaldırmaqdan qaldırılmaq yaranır. ıl şəkilçisi var. Kimsə tərəfindən qaldırılıb bu çarpazlər. Kim olduğunu bilmirik, deməli məçul növdür. Qaldırılmaq təsriflənən fəildir. Deməli ikini götürəcəm. Onun söylədiyi fikirlərə qiymət verilmədi. Burada qiymət vermək bütöv bir cümlənin üzvüdür, frazemdir. Ona görə də buradakı "ılşa kilsi" məçul növün yox, şahssiz növündür. Şahssiz növlə məçul növ bir-birinə çox bənzəyir. Əgər biz cümləyə mübtəda artıra bilmiriksə, o cümlədə mübtəda yoxdusa, demək ki, orada şahssiz növ var. Onun söylədiyi fikirlərə qiymət verilmədi, qiymət verilməcək xəbərdir, müftidar etmək üçün deyil. Bu şahssiz növdür. Üçü götürməyəcəm. Yazılan məktubların sahibinə axtarırdılar. Burada təsriflənən fel axtarırdılar sözüdür. Axtarırdılar sözündə də ılınını yoxdur. Yazılan sözünə görə, məsələn, yazmaqdan yazılmaq bu məçul növdə olan feldir. Amma an en fəlsifətdə bu təsriflənməyən feldir. Yazılana görə mən 4-ü götürə bilmərəm. Məndən təsriflənən fel istəyir. İşçilərə yerinə yetirəcəkləri vəzifələr izah edilib. İzah edilib. Cümlənin xəbəridir. Nə izah edilib vəzifələr? Baxın, meftdə var. Edilib, ıl il, -il şəkilçisi də var. Kimzə tərəfindən izah edilib. Demək, bu məçhul növdür və təsirlənən feildir. Beşi götürəcəm. Doğru cavab oldu 2 və 5, C variantı. Davam edəri növbəti sualdan. 5. Hansı cümlədə işarəvəzliyi isməvəzif etmişdir? İşarə əvəzləri hansılardır? Yuxarıdan yazı aşağıdan yazıram, yeri var. O, bu, elə, belə, bir də həmin. O əvəzliyi həm şəxsəm işarə əvəzi kimi çıxış edə bilər. İsməvəzətdiyi məqamda o şəxs əvəziyi olur. O işarə əvəzi kimi İsmə vəzilə bilmir. Yalnız sifəti vəzilənməldə və cümlə təyin olmalı. Deməli, mən onu burada götürə bilmərəm heç bir halda. Çünki o, nə vaxt ismə vəziləsə şəxs əvəzliyi olur. Yerdə qaldı bu elə-belə həmin əvəzlikləri. Özün işlərini tam şəkildə görməli idin. Öz təyinə əvəzlikdir. Onu götürməyəcəm. Həmin məktubların kimə çatacağını müəyyən edim. Burada yenə yəni həmin var. Bu ümumiyyətlə isimləşməyib. Hansı məktubların, həmin məktubların ona görə götürmürəm. Kimə çatacağına kimdə sual əvəzliyidir? Ona görə B bəndində şərhəvəzliyi yoxdur. Bunlar uşaqların ən yaxşı ələşləridir. Nə bunlar? Bu işarə əvəzliyidir. Nə sonla cavab verir və isimləşib. İsim əvəz edib. Doğru cavab C variantı. Bəziləri elə bilərlər ki, bəziləri baxın bəzi qeyri-mən əvəzliyidir. Burada qeyri-mən əvəzliyinin ism əvəz etməsi var. Ona görə D-ni götürə bilmirəm. Onun cavabları sağandaçları xeyli güldürmüşdü. Baxın onun O nə vaxt ism əvəz elirsə, şəxs əvəzi olur. İşarə əvəzi yoxdur. Ona görə yenidə götürə bilmərəm. Doğru cavab C variantı. Davam edəli növbəti sualdan. 6. Mürəccib qeyri-müəyyən miqdar sayı işlənmiş nümunənistir bizdən. 1990-cı illərdə xalq artıq başqacür fikirləşirdi. 1990-cı sıra sayıdır. Bizdən qeyri-müəyyən istəyir. Ona görə A-nı götürə bilmərəm. Zavodun fəaliyyətini bərpa etmək üçün minlərlə işçi lazımdır. Minlərlə sözü larla şəkilçisi ilə düzəlmiş düzəltmə qeyrəmiyyə miqdar sayıydı. Bizə mürəkkəb istəyir. Yığılan boğdanın 5də 2-sini mülkədar özü üçün tələb edirdi. 5də 2 quruluşca mürəkkəb kəsr sayıdır, qeyrəmiyyə miqdar sayı deyil. Bu fikirlər Səməd ağanı bir qədər düşündürdü. Bir qədər sözü say kimi də işlənə bilər, zərf kimi də. Əgər bağdan bir qədər alma dərdim desəm, bir qədər alma isminə aid olduğuna görə mürəkkəb qeyrəmiyyə miqdar sayı olar. Amma Bir qədər düşündürmək felinə aid olduğuna görə burada zərfdir. Nitq hissəsinə görə kəmiyyət zərfidir. Ona görə də d endə götürə bilmərəm. Yeni ildə bir sıra tədbirlər icra olunmalı idi. Bəli, bir sıra tədbir isminə aiddir, qeyri-müəyyən miqdar sayıdır və quruluşca mürəccəbdir. Deməli, bütün şərtlərimizə uyğun olan cavab E variantıdır. Davam edəri 7-ci sualdan. 7 Oxuyurlar sözünün fonetik təhlilə bağlı yanlış fikirləri istəyir. İlk növbədə sözün tələffüzünü biz yazmalıyıq. Tələffüz olunacaq bu formada oxuyallar formasında. Deməli ır ilə bitən felə lar, lər şəkilçisi artıranda və ya yazırlar felini versəydik belə baxın ır və ya ar şəkilçisi ilə bitdiyi zaman lar şəkilçisi qəbul edən fel tələffüzdə allar və illar kimi tələffüz olunur. Burda olacaq tələffüz məsələn yazılırlar formasında. Yazır, rar, oxuyur, rar, yox, yazırlar, oxuyurlar, yox, yazılırlar. Rr şəkilçisi olur isimlərdə. Yəni ad bildirən sözlərdə tələffüz forması olur rr formasında. Amma feillərdə allar, illar olur. Gəlin bəndlərə baxaq. Saitlərdən ikisi todaqlanan, biri ikisi todaqlanmayandır. Biz e, saitlərə baxdığımız üçün sözün tələffüzünə baxmalıyıq. Deməli, o u dodaqlanır, a a dodaqlanmır. Bu fikir doğrudur. Bizdən yanlış istəyir. Tərkibində bitişdirci samit olan heca vurğulu hecadır. Gəlin hecalara baxaq. O, xu, yur, yurlar. Vurğu hara düşür? Oxuyurlar. 3-cü heca. 3-cü hecanın tərkibində bitişdirici varmı? Var. Demək bu doğru fikirdir. Sözün yazılışı ilə tələffüzü fərqlənmir fərqləndir oxuyallar Dax, oxuyarlardı bu eyni şeydir e, oxuyallar bəli e, r l-ya keçdi demək ki fərqlənmir fikri yanlışdır sözün tələffüzündə l samiti iştirak etmir hətta qoşallığı var bu da yanlış fikirdir doğru cavab 3 4 d variantı davam eləri növbəti sualdan 8 qeyri-müəyyən yiyəlik halda işlənən isim istir bizdən yazın gəlişinə sanki meşəllər də sevinirdi Yazın gəlişi, burada müəyyənliyi var. A olmaz. Komandalarımız bu oyunda uğur qazanacağına inanırlar. Burada ümumiyyətlə yoxdur. Kəndimizin cəmaatı yazın gəlməsi ilə qızğın işlərə başlamışdı. Kəndimizin cəmaatı müəyyənliyikdir. Yazın gəlməsi, yazın sözündəki "ın" da müəyyənlikdir. Burada qeyri-müəyyən yoxdur. Dağın yamacına yayılan qızlar sakit-sakit otlayırdılar. Dağın Yamadı təğanın məyən yeyəliyi də burada da qeyri-məyən yoxdur. Üzümçülər yığdıqları üzüm salxımlarını xüsusi etmə ilə yeşiklərə düzürdülər. Üzüm salxımları, üzümün salxımları burada biz 2-ci e, növ isim birləşməsini 3-cü növə çevirə bilməsək də amma qeyri-məyən yeyəliyi var üzümün salxımları. Doğru cavab E variantı. Davam eləyəri növbəti sualdan. 9. Həm felin, həm də sifətin xüsusiyyətlərini daşıyan söz Hansı nümunədə işlənmişdir? Həm fel, həm sifət deyirsə, bizə nə lazımdır? Feli, sifət. Deməli mən felisifət işlənmiş bəndləri axtaracağam. Hər eşitdiyi sözü, baxın eşitdiyi, dıq plus mənsubət. Bu felisifətdir. Deməli birini götürəcəm. Avtobus bir az sonra dayanacağa çatdı. Burada yoxdur. Salandaçlar qapıda dayanan adama diqqətlə tamaşa edirdilər. Dayanan sözündəki an felisifətdir. Üçü götürəcəm. Əli bu məsələ haqqında bizimlə dönə-dönə müzakirələr aparıb Burada felissifət yoxdur. Aşağıya yığılmış əşyalar digər məhəlləyə aparılacaqdır. Yığılmış əşya hansı əşyamış? Burada felissifət yaradıb. Deməli 5-ə götürəcəm. Doğru cavabımız oldu 1 3 5, A variantı. Davam edəri sonuncu sualdan. 10. Verilmiş cümlələrdən hansında yer zərfi işlənməmişdir? Kərim əmi bu kənddə çoxdan yaşayırdı. Harada kənddə Əslində baxanda kənddə sözü harada sualına cavab verir. Cümlə üzvünə görə yer zərflidir. Niyə? Çünki mən cümlə daxilində sual verdim. Amma kənddə sözünün hansı nitqisəsi olduğunu müəyyənləşdirmək istəyirəmsə, o sözü cümlədən çıxarıram və başlanğıc formasını tapıram. Kənd sözünün köküdür, də yerlik haldır, qrammatikdir. Qrammatik şəkilçinin nitqisəsi müəyyənləşdirə bilərmi? Əlbəttə ki, yox. Yəni mən kənd isminə başlanğıc formada sual verməliyəm. Kənd nə? Kənd. Bu isimdir, yer zərfi deyil. Deməkçi, burada yer zərfi işlənməmişdir. Cavab elə A-dır. Yuxarıda yerləşən mərtəbələrdə suyun təzyiqi zəifləmişdi. Yuxarı yer zərfidir. Müşfiq yayda burada cəmaatla yaxından görüşər, söhbətləşərdi. Bura yer zərfidir. Xeyli fikirləşdikdən sonra irəli getməyə qərar verdik. İrəli yer zərfidir. Komandanın digər üzvləri əsas yarışda geri qalmışlar. Geri yer zərfidir. Yəni digər bəndlərin hər birində var. A bənddə yer zərfi yoxdur. Bugünkü izahdan bu qədər dəyərli izləyicilər, videonu paylaşaraq kanalı bəyənib, şərh bölməsində istədiyiniz mövzulardan hansı mövzular çətin gəlir, hansı mövzular qaranlıqsa, həmin mövzulardan ə, qeydlər yaza bilərsiniz. Hansı mövzulara aid sualların çox olmaqını istəyirsinizsə, rəy bölməsində qeyd edə bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik.